Şuşa şəhəri ilə Afqanistanın Velikoternovo şəhərləri arasında qardaşlaşma memorandumu imzalayır. Azərbaycan tərəfindən Şuşa üzrə prezidentin xüsusi nümayəndəsi Aydın Kərimov, Afqanistan tərəfindən isə Velikoternovo şəhərinin meri Daniel Panov və bu memorandum bütün hallarda hər iki şəhərin həm tarixi, həm mədəni, həm digər əlaqələrin inkişafında mühüm rol oynayacaq. Qeyd edək ki, Şuşa şəhəri işğaldan azad edildikdən sonra ilk şəhərdir ki, Balqarstanın Tırnovo şəhəri ilə qardaşlaşır. Yəni bu memorandumun son dərəcə yüksək bir dəyəri var, əhəmiyyəti var və artıq gördüyümüz kimi imzalanma mərasimi bitdi və hazırda Aydın Kərimov və Daniel Panov memorandumları dəyişəcəklər və beləliklə artıq Şuşa və Velikoternovo şəhərləri qardaşlaşdı.